Bir neçə gündüz Zaqatala, Qax, Şəki, Qəbələ və s. rayon mərkəzi ilə yanaşı kəndlərdə də qardaş türk xalqlarına yardım kampaniyası başlanılıb. Belə fəallı kəndlərdən biri də Şəki rayonunun Zeyzid kəndidir. Kənd sakinlərinin istəyi ilə kənd fəalları, kənd bələdiyyəsi nümayəndələri lazımi yardımı toplayaraq kənd məktəblərində çeşidləyib, Şəki rayon mərkəzində olan qərargaha yola salıblar. Bütün kənd cəmaatı olaraq belə planlaşdırdıq ki, həmin yardımlar bizim məktəbdə toplansın. Müəllimlərin, şagirdlərin köməyi ilə həmin yardımları çeşidlədik. Qadın gödəkçələrini bir, kişi gödəkçələrini bir topladıq. Gələn ərzaqlardır, yorğan döşəkdir, qadın paltarları, uşaq paltarları. Hamısını ayrı-ayrı çeşidlədik, qutulara yerləşdirdik. Bu faciə təkcə Türkiyə xalqının faciəsi deyil. Eyni zamanda 10 milyon Azərbaycan xalqını da məyus elədi. Rəhman Həkimzadə, İlgiz Abdurrahmanov, Dünya TV.